dostlar, hörmətli qonaqlar, bizim kiçik bəyimiz məclisə təşrif buyurdu. İndi sizdən cür alqış istəyirik, cür alqış eləyək. Cür alqış eləyək. Bir dəqiqə, bir dəqiqə, eşq olsun. Bəy atası, maşallah deyirik. Sən dilindən eşq olsun, Asim bəy. Maşallah, gözəl yaraşır bu paltarsa. Gün o gün olsun, gözəl bir kəstumla, yanında da bir gözəl xanımla o bəy gəlin üstülündə eləşəsən, inşallah. Bəy, atan dilindən sənə bir neçə kəlmə söz demək istəyirəm. Mənim körpə balam, körpə əsərim. Sən ki doğulmuşsan, nə dərdi sərim? Dostuma dost, düşmənimə qənimsən. Bilsin aləm, bax bu ziyafətə xoş gəldin, xoş gəldin. Bir daha bir cür alqış eləyək və deyək ki, Nurlan ata, Aynur ana. Allah balazın böyük toyunu sizlərə göstərsin. Gözəl bir musiqi ilə bəyimizi qoy yerində eləşirəcək. Gözəl bana, gül bana, kiçik toyu mübarək. Həmşirin də vur bana, kiçik toyu mübarək. Asim bəy, bu şad günün mübarək olsun. Allahdan arzu eləyək ki, müsəlmanlarımızın sayı dünyamızda çox olsun inşallah. Bu günləri müsəlmanlar sırasında bir müsəlmanın da sayı artır. Biz Asim bəy, Allahdan arzu eləyirik ki, bax o gözəl stulda, yanında bir gözəl xanımla əyləşəsən, elə ata, ana da gəlinlərinə, oğullarına xeyir dua versinlər, inşallah. Və əziz dostlar, hörmətli qonaqlar, hamızı ləkimizin bu gözəl, yaraşıqlı Samir Şadlıq Sarayında xoş gördük deyirik, Allah üz-üzdən təbəssüm əysilməsin. Bu günləri, bu gözəl ziyafət gözəldir ona görə ki, Samir sarayımız gözəldir. Bu gözəl ziyafətimiz gözəldir ona görə ki, sizin kimi gözəl qonaqlar var. Bir də bu ziyafətimiz gözəldir ona görə ki, gözəl musiqiçilərimiz var. Biz elimizin nə qədər toylarına şirinlik verən, şirin barmaqları ilə o gözəl musiqi aləti sazı dilləndirib könlümüzü oxşayan, məlahətli səsi ilə də bizləri feyziyab eləyən Ziyadxan qardaşımızın rəhbəri ilə Ozan İnstrumental Ansamblın salamı. Gözəl bir xanım da var, Sevda xanımı salamlayırıq. İnşallah toyumuz gözəl olar. Gözəl musiqçilərimiz, gözəl müğənilərimiz var. İnşallah. Və bu gözəl ziyafətimizi tarixdə, lentdə yaşadan Dərgah Studiyasını salamlayırıq. Montajda Çəyyəm qardaşımız və gözəl operatorlarımız Vasif İlçin. Eşq olsun sizlərə, əliz qoluz var olsun. Və bu gözəl qonaqları lentə alın, tarixdə yaşadın. İndi gözəl musiqi gəlsin.
qoy operatorlarımız da öz işini görsün. Və əgər bu ziyafətdən evə xatirə şəkil aparmaq istəyən olarsa, Selin studiyası qulluğunuzdadır, oruç hardadır, o gənc oğlan, cavan oğlan. Müraciət eləyə bilərsiniz. Buyur Ziyadxan qardaşımız. Çox sağ ol Vasif müəllim. Mənə elə gəlir ki, sizə valla təqdimat ehtiyac deyil. Artıq sizi bütün Respublika, nəinki Respublika, hətta qıraq ölkələr də sizi tanıyır. Çox sağ ol Vasif müəllim. Təşəkkür edirəm. Siz dahisiz, siz gözəl insansınız.